Salam hörmətli Yeni Ev kanalının izləyiciləri. Bugün sizə Memar Əcəmi metro stansiyasının yaxınlığından bir mənzil təqdim edəcəm. Mənzil çox yaxşı qiymətə satılır. Çox yaxşı qiymət. Özünüz görəcəksiniz. Videonu sona qədər izləyin. Videonun içində mənzil barədə bütün məlumatları verəcəm. Hörmətli izləyicilərimiz, qeyd etdiyim kimi Memar Əcəmidə Moskva Umermanın arxasında 5 mərtəbəli fransız layihəli binanın 5-ci mərtəbəsində bir otaqlı, birin ikiyə düzəldilmiş mənzil satılır. Mənzilin cəmi qiyməti 49 min manatdır. 49 min manatdır. Boş mənzildir. Yəni sözün açığı, bəzi işlər görmək lazımdır, ancaq görmədəndən də girib yaşamaq olar. Misal üçün, döşəməyə laminat çəkmək olar, laminat vurmaq olar. Patolog hündür patologdur. Divar aboyları, yəni bunların hamısının bir yerdə 400-500 manat xərci var cəmi. Burada da belə bir balaca yataq otağı. Fransız layihəli 5 mərtəbəli binanın 5-ci mərtəbəsi. Uqlavoy deyil. Orta mənzildir. Yəni ki, uqlavoy yoxdur burada. Sağında, solunda da mənzil var. Deməli, belə bir deyək də, qonaq otağı, yataq otağı. Burada mətbəx. Mətbəx və sanitar qovşağı, hamam tualet hissəsi. Memar Əcəmi metrosundan piyada 4 dəqiqəyə qalxırsan, gəlir düşür bura, McDonald'sın arxası. Moskva Umermanın daha doğrusu arxasına gəlir çıxır. Cəmi 49 min manata, sənədə kopçat. Siz də evinizi, torpağınızı, mülkünüzü satmaq istəsəz, bizə müraciət edin. Harda olur olsun, biz sizə satmaqda yardımçı olarıq. Hələlik bu qədər. Sağ olun.